Quba memorial kompleksi 1918-ci il Azərbaycanlıların soyqırımı tarixinə həsr edilmiş ilk və hələ ki yeganə muzeydir. Muzeyin ekspozisiyası elmi əsasını ilk dəfə olaraq bizim muzey ekspozisiyaları tarixində sosial tarix, yəni cəmiyyətin, insanların tarixi elmi konsepsiyası üzərində qurulur. Və muzeyin də bu giriş hissəsi gördüyünüz kimi Dinç Quba adlandırılır. Yəni 1918-ci il Qubaya hücum ərəfəsində Quba cəmiyyətinin, Quba cəmaatının özünün dinç gündəlik həyatı ilə yaşadığı şəkilləri əks etdirir. Muzeyin əsas zalına girişdə biz Azərbaycan Xalq Cümhuriyyəti Hökumətinin 1918-ci il mart hadisələrinə verdiyi qiymətin əks etdirən çox simvolik bir mətnlə bitiririk. Yəni bu Dinç Quba ekspozisiyasını və bu ekspozisiyadan artıq soyqırım tarixini əks etdirən zala giriş başlayır. Bu Quba memorial kompleksinin əsas zalıdır və bu zala giriş Azərbaycan Xalq Cümhuriyyəti Hökumətinin 1918-ci il qırğınlarını təhlil edən, araşdıran Fövqəladə Təhqiqat Komissiyasının yaradılması haqqında sənədlərlə başlayır. Yəni, bu zalın ortasında bu giriş divarında bu Azərbaycan 1918-ci il soyqırımı əks etdirən xəritədir və görürsünüz ki, burada elə bir Azərbaycan cəmi iki qazasında, Qazax qazasında və Zaqatala dairəsindən başqa Azərbaycan bütün ərazilərində, bütün qazalarında bu soyqırım hadisələri baş verir və bu mətnlərdə də ümum Azərbaycan miqyasında baş verən hadisələrin çox qısa, yığcam bir tarixi verilir. İki kitab buraxıldı, üç dildə, Azərbaycan, Rus və İngilis dillərində. Bunun üçün biz tarix elmləri doktoru, görkəmli alimimiz Profesör Solmaz xanım Tohidini cəlb etmişdik biz bu işə. Gözəl bir albom tərtib edildi. O alboma indiyə dək işıq izi görməyədək o dövrə qədər işıq izi görməyən 101 fotoşəkil bunları Solmaz xanım əldə etmişdi çox böyük çətinliklə. Və sənədlər, həmin sənədlər və fotoşəkillər əsasında bu albom 3 dildə nəşr edilmişdi. 18 ədəd buklet çap edildi, yenə də 3 dildə. Bu bukletlər Quba Soyqırım Muzeyinin ayrı-ayrı bölmələrini əks etdirirdi. Sənədli film çəkildi. İndi həmin muzeydə o sənədli film nümayiş etdirilir. Heydər Əliyevin 1998-ci il 26 mart tarixli Azərbaycanlıların soyqırımı haqqında fərmanının tam mətni 3 dildə tərtib olunub. Siz bilirsiniz ki, bu son dərəcə dərin məzmunlu və əhatəli bir fərmandır. Həyəcansız oxunmaq mümkün olmayan bir hissə var. Mən onu istəyirəm sizə çatdırım nəzərinizə ki, bu hadisələrin yalnız birinə
2018-ci il Mart qırğınına siyasi qiymət vermək cəhdi göstərilmişdir. Azərbaycan Xalq Cümhuriyyətinin varisi kimi Azərbaycan Respublikası bugün onun axıra qədər həyata keçirə bilmədiyi qərarların məntiqi davamı olaraq soyqırma hadisələrinə siyasi qiymət vermək borcunu tarixin hökmü kimi qəbul edir. Sol hissəsi tamamilə Quba qəzasında baş verən soyqırma hadisələrinə həsr olunub və bu Quba qəzasının soyqırmını əks etdirən xəritənin görüntüsü ilə başlayır və mən dediyim kimi bu Quba qəzası əslində indiki 5 rayonun ərazisini əhatə edirdi ki, bu da Quba qəzası, Quba rayonu, Qusar rayonu, Şabran, Dəvəçi rayonu, Xızır rayonu və Xaçmaz rayonlarıdır. Və bu xəritədən də siz görürsünüz ki, o nişanlardan və o qırmızı rənglə seçilən adlardan da məlum olur ki, 1918-ci ilin aprel, may aylarında Quba qəzasında 167 kənd, Quba şəhəri və Quba şəhəri özü erməni dəstələrinin, hərbi birləşmələrinin hücumuna məruz qalıb. Bu ekspozisiyada siz Qubanın, Quba yahudiləri, yuxarı ekspozisiya Qubanın müsəlman əhalisidir, Tat əhalisidir, Ləzgi əhalisidir və Quba yahudilərinin müxtəlif sosial təbəqələrini, istər Quba, istərsə də sadə xalq təbəqələrini təmsil edən şəkillərlə göstərilir. Bu çox mühüm bir stenddir. Çünki bu ekspozisiya üzərində iş vaxtında biz vaxtilə təhqiqat komissiyasına ifadə vermiş insanları övladlarını axtarmağa başladıq və çox xoş bir haldır ki, o insanları tapdıq və onların vasitəsilə bu gördüyünüz sənədlər Fəqadə Təhqiqat Komissiyasının sənədləridir və yuxarıdakı da şəkildən həmin o ifadələri vermiş insanların şəkilləridir. XVIII ildə ermənilərin, azərbaycanlıların, Qubanın müsəlman əhalisini kütləvi şəkildə qırdığı halda Kilvar kəndində, o dəvəçinin indiki Şabranda, Kilvar kəndi erməni kəndi idi və o dəvəçinin ən nüfuzlu şəxslərindən biri Həmdullah əfəndi ermənilərlə, onun bir silahlı dəstəsi ilə ermənilərə özü güclü müqavimət göstərdiyi, vuruşduğu halda öz deməli ərazilərində dinç erməni əhalisinə əl dəyməyiblər və nəinki əl dəyməyiblər, onların həyatın təhlükəsizliyini qoruyublar. 10 ildən sonra artıq Sovet hökuməti Əmdullah əfəndinin o nüfuzu qarşısında onu ortadan götürmək və güya onu erməniləri qırmaqda ittiham eləyərək həbs etdiyi zaman bax Kilvar kəndinin 90 nəfər erməni əhalisi öz imzası ilə və hətta mühür də vurdurublar bu sənədə Həmdullah əfəndinin 18-ci ildə onların həyatını xilas etdiyinə dair şəhadət veriblər. Bu sənəd Milli Təhlükəsizlik Nazirliyinin arxivində saxlanılır və muzeyin ən qiymətli sənədlərindən biridir. Çünki azərbaycanlıların humanist xarakterini göstərir ki, qanlı döyüşlər getdiyi halda azərbaycanlılar erməni qoşunları tərəfindən, erməni silahlı dəstələri tərəfindən qırıldığı halda azərbaycanlılar bu qəzanın özünün erməni əhalisinə əl dəyməyiblər, əksinə onların həyatını qoruyublar. Bu, müasir azərbaycanlıların 1918-ci il soyqırma hadisələrinə münasibətini ifadə edən baxışlardır. Və diqqət yetirsəz siz burada uşaq, gənc, kişi, qadın, yaşlı, ya həyatı yenicə böyük həyata qədəm qoyan insanların baxışlarını görərsiniz. Və bu baxışlardakı ifadələrin birdən elə dəyişdiyini görürsünüz.
Çünkü eğer uşaqların, gənclərin baxışlarında bir heyrət, bir qorxu, bir anlaşılmazlıq varsa, yani bu muzeye bakarken, buradaki hadiseleri görürken, yaşlandıkça insanların nəzərlərində qəzəb, kədər, kin, barışmazlıq bir ifadə olunur. O muzey çox torpağın altındadır. Yəni, getdikcə aşağıya koridor daralır, qaranlıqlaşır və insanda bir ağırlıq gətirir. Və içəriyə girəndə o qara daşı görərkən, ermənilərin insanları qətlə getirdikləri alətləri görərkən, özü də bu muzey o qazıntılar nəticəsində tapılmış məzarlığın yanındadır. O məzarlıqdakı o kəllələri, o sümükləri görərkən insanda o qədər ağırlıq yaranır ki, oradan, torpağın altından çıxandan sonra, o muzeydən çıxandan sonra insanlarda, bizim hamımızda bir ağrı, bir acı, bir ağırlıq hissi yaranırdı. Və biz çox düşünürdük ki, nə eləyək ki, bu ağrını, acını sanki unutmuş olaq. Və nə yaxşılıq ki, belə bir ideya yarandı. Bu ideyanı bizim fondun icraçı direktoru Anar müəllimin ideyası oldu. Və çox gözəl bir ideya oldu ki, açıqlıq bir yer idi, boş bir yer idi. Dedi ki, bəlkə burada biz ağaclar əkək. Nə ağacları? Çox düşünmədik. Alma ağacları. Alma Qubanın simvoludur, həm də həyat rəmzidir. Yeni bir həyatın, yeni bir başlanğıcın simvoludur. Ona görə də tez bir zamanda orada gözəl alma ağaçları əkildi və alma ağaçları balaca, böyük, müxtəlif ölçüdə olan baş daşını xatırladan qara mərmər daşlarla əhatə olunmuş və bütün bu məzarlığı, bütün bu kompleksi əhatə edən şam ağaçları. Şam ağacları da sanki bu orada qətlə getirilmiş insanların ruhlarının qoruyucusu kimi bütün oranı əhatə edir. Alma ağaçları isə yeni həyatın, yeni başlanğıcın, yeni bir günün başlanğıcı kimi çox gözəl təsir bağışlayır. Və belə bir ənənə də sonra yarandı ki, ora gələn qonaqlar hərəsi bir ağac əkir. Və ilk ağacı əkən, əlbəttə ki, bizim möhtərəm prezidentimiz cənab İlham Əliyev oldu, Mehriban xanım oldu, Leyla xanım oldu və ondan sonra gələn bütün qonaqlar, xarici qonaqlar ora alma ağaçları əkirlər. Daha bir görüşədə Azərbaycanlıların soyqırımını həyata keçirən 1918-ci il hadisələrinin, qırğınlarının rəhbərləri və icraçıları adlanan bir ekspozisiyadır. Ekspozisiyada Şamiyan başda olmaqla 1918-ci il Bakıda və Şamaxıda mart qırğınlarına rəhbərlik etmiş erməni hərbçiləri, erməni Bolşevik və İstiqdaşnak partiyasının liderləri, burada o liderlərin bir hissəsi Bakıya gəlmişdi və onların xüsusilə Bakıda və Şamaxıda kütləvi qırğınlar törətmiş və öz azğınlığı ilə fərqlənən Stepan Lalayev və digərləri haqqında geniş məlumat verilir. Eləcə də bu həmin dövr o qırğınlar zamanı işlədilən silahların deməli növləri nümayiş etdirilir və burada bildirilər ki, bax bu gördüyünüz bax bu mıxlar, bu Quba kütləvi məzarlığı aşkar edilərkən insanların o kəllə sümüklərindən çıxardı. Muzeyin özü çox maraqlı bir konstruksiyaya malikdir. Sanki torpağa sancılmış iki xəncər.
Bu da bir simvolik mana daşıyır. Yani onu demək istəyirdi ki, bunu yaradanlar ideya elə idi ki, həqiqəti gizlətmək olmaz. Torpağa nə qədər dərin bastırılmış cinayətlər varsa, onlar bir vaxt üzə çıxacaq. Həmçinin xəncərlər onu da simvolizə edirdilər ki, insanın ağrısını, acısını, nə qədər orada insanlar ağır acı çəkmişdilər. Bax, bu xəncərlər vasitəsilə sanki bunlar bir öz simvolunu simvolizə olunurdular. Soyqırım qurbanların xatirəsini əbədiləşdirilməsi üçün Azərbaycan Respublikasının Prezidenti 30 dekabr 2009-cu il tarixli 673 saylı sərəncamına əsasən Quba şəhərində Quba soyqırım kompleksinin yaradılmasına imza atılmışdır. Bununla bağlı Quba şəhər icra hakimiyyəti tərəfindən həmən məzarlıq olan sahədə 3,5 hektar torpaq sahəsi ayrılmışdır ki və o torpaq sahəsində layihələndirilmə yerinə yetirilmişdir. Bu bölgəsinə bağlı tam infrastrukturu yaradılmış, ofis binası, 400 kilovat amperlik yarım stansiya, mikro iqlim yaradılması üçün çillər qurğusu və xarici kommunikasiya xətləri quraşdırılmışdır. Ekspozisiyanın tam ortasında böyük qara bir daş qoyulmuşdu. Bunun da öz mənası var. Yəni bütün orada qətlə getirilmiş, təkcə orada yox, ümumiyyətlə 18-ci ildə Azərbaycanın bütün bölgələrində soyqırımlar olmuşdu və həmin insanların xatirəsinə sanki bir ümumi baş daşı kimi nəzərdə tutulmuş və həmişə tamaşaçıların diqqət mərkəzindədir. 1919-cu ildə Azərbaycan qəzeti özünün 31 mart hamiləsini tamamilə 18-ci il mart hadisələrinə deməli həsr edib və burada Məmməd Əmin Rəsulzadənin məşhur unudulmaz faciə adlı məqaləsi ki, həmin hadisələrə qiymət verilir və oradan 3 dildə o məqalədən deməli seçmələr vardı. Qəzetin redaktoru Üzeyir Təcrübəyi və İdilmaq Azərbaycan qəzetinin və Üzeyir Bəyin özünün 31 mart adlı orada məşhur məqaləsi çap olunur və Üzeyir Bəy mart hadisələrindən dərs almağı və Azərbaycanın istiqlalını qorumaq barədə çox qiymətli bir fikirlər söyləyir. Azərbaycanın məşhur şairi Məhəmməd Hadi 18-ci il qurbanlarına bir şeir həsr edib və həmin o şeir Azərbaycan qəzetində nəşr olunub. Bu Azərbaycan bir əskərləri, türk əskərləri, Azərbaycan zabitləri, türk zabitləri və bunların birgə səyi fədakarlığı nəticəsində 1918-ci il sentyabrın ayının 15-də Bakı şəhəri nihayət ki azad edilir. Azərbaycan hökuməti öz paytaxtına Bakıya köçür və bu Bakıda görürsünüz ki ilk Azərbaycan bu bizim ilk hərbi birləşməmizdir və bu da Azərbaycan ordusunun bu münasibətlə təşkil edilmiş hərbi nümayişlər rəsmi keçididir. Muzeyin biz sonunda bir Azərbaycan qəzetində çap olunmuş çox bir ifadə ilə ekspozisiyanı bitiririk. O da ölənlərə rəhmət, qalanlara ibrət. Çünki bizim bu hadisələrdən aldığımız ən böyük ibrət odur ki, Azərbaycan ərazisinin təhlükəsizliyini, Azərbaycan xalqının təhlükəsizliyini qorumaq üçün onun ilk növbədə çox güclü ordusu olmalıdır. Və ordu Azərbaycan dövlətçiliyinin, Azərbaycan xalqının varlığının və təhlükəsizliyinin tam təmini. Thank you.
2009-cu ildə Azərbaycan Respublikasının prezidenti, möhtərəm prezidentimiz İlham Əliyevin bir sərəncamı verildi. Bu sərəncama əsasən Quba şəhərində Quba soyqırımı kompleksinin yaradılması ilə bağlıydı. Bu kompleksin yaradılması Heydər Əliyev fonduna həvalə edildi. Əlbəttə ki, belə bir kompleksin yaradılması işte asan iş deyildi. İşçi qrupu yaradıldı dərhal və bu işçi qrupuna yalnız Heydər Əliyev fondunun əməkdaşları deyil, digər qurumlardan da Elm Akademiyasından, Azərbaycan Elmlər Akademiyası, Milli Elmlər Akademiyasından, onun xüsusi institutlarından ayrı-ayrı görkəmli bu sahə ilə məşğul olan alimlər, görkəmli rəssamlar, hətta Azərbaycanın hüdudlarından kənardan da, yəni Türkiyədən də dəvət olunmuş dizaynerlər, arxitektorlar, böyük bir qrup yaradıldı, məsləhətlər aparıldı və bu işlərə təbii ki, Heydər Əliyev fondunun prezidenti, millət vəkili Mehriban xanım Əliyeva rəhbərlik edirdi. Layihənin layiqli qiymətini elə cənab prezidentimiz İlham Əliyev kompleksin açılışında 2013-cü ildə açılışı oldu və orada Quba ictimaiyyətinin qarşısında çıxış edərkən Mehriban xanım da orada iştirak edirdi, bütün ziyalılarımız orada iştirak edirdi. O çox yüksək qiymət verdi bu layihəyə və onun yaradıcılarına və ümumiyyətlə belə bir ideyanın həyata keçirilməsinə. Ora uşaqlar gəlir, ora xarici qonaqlar gəlir və hərə ürəyində bir balaca bir oradan nə isə götürür. Ağrı mı, acı mı, bir təəssüf mü hissi və bu da həmin o kompleksi yaradanların bir mükafatıdır. Başqa bir mükafat biz əlbəttə gözləmirdik. Biz çox məmnun olmuşduq ki, cənab prezident bu layihəyə bu cür belə yüksək qiymət vermişdi və ən gözəl qiymət də əlbəttə ki, artıq 2013-cü ildən bu yana ora gələn hər gün ora qonaqlar gedir. Respublikamızın həm bütün bölgələrindən, həm də xaricdən gələn qonaqlar ora gedir. O kitab xatirə kitabına öz ürək sözlərini yazır. Onu da deyim ki, 3 dildə biz audio qid də yaratmışıq muzey üzrə, ekspozisiya üzrə və hər kəs öz dilində o ağrılı, o acılı xatirələri qulaq asır, dinləyir, görür və əlbəttə ki, hamı ibrət dərsi alır.